Uzun müddətdir ağciyərdəki xronik xəstəlikdən əziyyət çəkən tanınmış aktyor Umud Dəmirdələn dünyasını dəyişib. Biqazeynin türkçə istinadından xəbər verir ki, bu barədə məlumatı teatr aktyoru Nədim Sabah yerib. Təəssüf ki, bir saat öncə dünyasını dəyişdi. Uzun müddət idi ki, ağciyərindəki problemlə mübarizə aparırdı. Başımız sağ olsun. 7'de 67 yaşlı aktör, üvey baba, en son babalar duyar, Sirler Dünyası, Avrupa Yakası, Kadın Stresi, Yalancı Yarım, Yarpak Dökümü, Kurtlar Vadisi Pusu, kimi birçok film ve seriallarda rol alıp,